Biz heç vaxt Azərbaycanla təmasları dayandırırıq deməmişik. Bunu isə Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin sözçüsü Matthew Miller deyib. Bu hal Amerika Birləşmiş Ştatlarının maraqlarına ziddir, həm də regionda sülhün və sabitliyin perspektivlərinə zərərdir. Biz mövqeyimizi aydın şəkildə bəyan etmək üçün həm Azərbaycan, həm də Ermənistanla birbaşa əlaqədə işləməyə davam edirik. Davamlı sülhə nail olmaq diplomatik fəaliyyətimizin diqqət mərkəzindədir deyə Miller fikrini tamamlayıb. As well as clashes in Zelensky.